başımda ərəmlər yaşar. Ortada dünyada nə qədər inci, yalnız birinci deyir vətən birinci. Həyatda hər kəsə doğma bir vətən. Demirəm bu sözü dedim. Dəyiş meydanında can versə insan. Rəz kəndli bayrağınla keçin kəmatdan, bəsəz gözünü qədərsiz hər gün hər anda. Ana millət, ana millət, çıxar mı yaddan? Vətən ana, topaq, namus sevgi əmanət. Ana kimi yar olmaq vətən üçün deyir. Bir canım var dövran, Azərbaycan oğulları. Məhliyi unutmu dövran, məhv keçir qanlı yolları. Ay vətən gəlsin onlara. Düşmən yurda yük salmasın, yurtlar düşmənə qalmasın. Vətən olsun, olmasın Azərbaycan aslanları. Vətən elin evi dayağıdır. Dağ yeri, duman yeri, vuruş yeri, duman. Kitab kimi varaqladım Kürd ərazi. Əcdadımın Qobustandan gəldi avazı. Babək döyüş bayrağını qanı ilə yazıb, vətən ana, torpaq namus sevgi əmanət. Vətənin qədrini bilən, iyi gitmək. Vətən təhsilətini seçdim, gözlə.